Adım Avezov Nadir. 22 yaşdaman. Şu Data Okul Mərkəzində web dasturlaş boyunca okuyumhan. 2 həftənin içində köp nərsən örgəndim. Özüm əvvəl üydə müstakil şoğulanırdım, ləkin non örgənd durğan mənasını çünməsədim. Belə gəlir fazla astansdan non örgənd durğanımı çünüb başlatırım ağızı. Ən mənərsə axbarat texnologiya ötüb batırğanını gördüm da. Ən mənərsə bəndən kuruş texnologiya buladı, avtomatlaşdırır. Çünki eminən şu dəsturlaş yonasını təllədim. Doğrusu içimdə korku boğan. Nəçənsə bu nərsə mən sonra adamlarım həməz qıyın dəbnətkən. Həm başta indi bilinməm, bilməyən üçün qıyın buldumu, qıyıntı öldümü. Başta görəyəmdə bir əvlədən görəyən vaxtımda köp adam, uzun çəklim yazı oladan korku gedədilər ki. Şu gəb şu, mən həm şu yazılarını görüb korku gedim da. Mən bu nərsə nəşəb yazamam, şunçə nərsə ikən bu dəb. Ləkin, içinə girib ürgənsə, o heç qıynəməsəkən. Ürgən məsələdən baxa çıxarmasıq gərək bir nəsənə üçün. Başda bir nəsəni yaxşı bilib alıb, ki, baxa versəb oladı da bu nə var. İndi həm nə doğrusunda oraya etərin, köp adam finans üçün nətədir, ürgənədir. Mamusu finans üçün gərək bu nərsə, əsasən. İçimdən özümə, əgər nəm şük geçsə, oradayım içimdən özüm şu... Doğrusu açsam, xudadan soruyman, nətəmən, bərbir ətəmən şu işini, bitirəmən dəb, toxtamı təkrarlayman. Şu xüsməndən gitincə təkrarlayman içində şu nərsəni. Şu nərsə bana keyin yardan bərədir, azərəçi yardan bərək kərədir. Aşında bir ilham alaman, şu nərsə bana motivasiya. Həm gələcəkdə üzümə yakadan bəzi bir planlarım var, şulanı istəyəmən. Şuna şəhb bulsam, erişəmən, şuna erişim yolunda, şu yeganə yol. Şunu etməsəm, bu nərsəyə erişib bilinməndəsəm və özümə nətəmə. Bu səhv motivasiya alamaq istəyirəm, özümdə özüm.